Poi? Poi? Beh, vero o no? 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 Fırat? Poi? Maşallah. Bir tane Davud'a bir alkış. Aylan'ı, hani sen bacın? Aylan küsü sizde gitti. Poi, benim küsü ha. Küçük. Yox da Ali, məndən küsüb 100%. Məndən küsdü. Niyə? Ya bilmirəm vallahi. Dedim çıxma şey üçün ona gedər də. Yəqin ki qoymaz onun üçün. Yo, hə onun üçün. Bu da anası çağırdığına görə gedir. Sən çox küsməz. Hə, kimsizlə küsərik. Küsməz məndən? Hə, yaxşı oğlan sizsiz. Mən yaxşı müəlliməm, müəlliməm, Mr. Roşanam.